asma tənəffüs yollarının hüceyrələrini məhv edir, yeni dərmanlara ehtiyac var. Bu sözlərlə Britaniya alimləri çıxış edib. London Kral Kollecinin alimləri asmanın orqanizma təsirinin səbəbini tapdıqlarını iddia edir. Asma tutması zamanı tənəffüs yollarını əhatə edən hüceyrələr kəskin şəkildə kiçilir və bronxospazm meydana gəlir. Buna görə də onunla mübarizə aparan dərmanlar əvəzinə hüceyrə sıxılmasının qarşısını ala biləcək dərmanlardan istifadə etmək təklif olunur. Dərman və inqalyatorlar iltihabı azalda və tənəffüs yollarını aça bilər. Britaniya alimləri sıçanlar və insan ağciyər toxumasının laboratoriyada yetişdirilmiş nümunələri üzərində bu prosesi hərtərəfli tədqiq ediblər. Təqdimatın müəllifi professor Jody Rosenblatt-a görə bronxospazmlar tənəffüs yollarını əhatə edən toxumanı zədələyir, uzun müddətli iltihaba, toxuma çapıqlarına və infeksiyalara səbəb olur. Professorun sözlərinə görə asmanın zərərlərinin qarşısını ala bilsək, tutmaların da qarşısını alacağı. Onu da qeyd edək ki, Azərbaycanda asma xəstəliyinin müayinə və müalicəsi icbari tibbi sığorta hesabına qarşılanır.